Bir de dünənləri saat 12-də getdim ora. Hət Şahin gəldi, elə bil o yanındakı köməkçilərlə gəldi elədi. Təsəvvür edirsən bala. Hamı getdi şəkil çəkdirdi ona. Ondan sonra hər kəs özünün üçün üstünə gətirdi, Yasin oxuturdu elədi. Mən getmədim, utandım. Biz sən tək idim də. Məsələn, hamının yanında adamlar zədə. Təkcə dayanıb durmuşdum elə Fərhadın ayağının altında. Sə inanırsan ki, elə bil ona dedilər ki, ayrıl gəl mənim. Düz gəldi mənim yanıma. İnanırsan. Fərhadın üstünə qayıtdı ki, xanım, sizin oğlunuzu dedim, hə, oğlundur dedim, keç oğlumdur, aman zaman bir tane oğlum idi deyirəm. Açkini gözündən çıxartdı, əlin gözlərinə bastı. Özü getdi, oxudu Fərhadın, Yasinin oxudu, elədi. Qayıtdı ki, mənim nömrəm götür gələn dedi, mən vaxt dedi, sənə lazımamsa dedi, zəng elə dedi. Heç bir şeysiz dedi, mən sən köməyə çatacağım dedi, Allahın köməkliyi ilə dedim. Dedim, çox sağ olun, hacı, Allah köməyiniz olsun.